Tərtər rayonunda qəsdən adam öldürməyə cəhd edərək məsuliyyətdən yayınmaq üçün paytaxt Bakıya qaçan şəxs daxili işlər orqanları əməkdaşlarının həyata keçirdikləri əməliyyat nəticəsində saxlanılıb. Belə ki, dekabrın 9-da Tərtər rayon polis şöbəsinə rayon sakini Mansur Behbudovun qırma yarası ilə xəstəxanaya yerləşdirilməsi barədə məlumat daxil olub. Daxil olmuş məlumatla əlaqədar polis əməkdaşları tərəfindən dərhal müvafiq tədbirlər görülüb. Araşdırmalarla hadisənin münaqişə zəminində rayonun Seydimli kənd sakini əvvəllər məhkum olunmuş Sənan Ağazadə tərəfindən törədilməsi müəyyən edilib və onun axtarışına başlanılıb. Faktla bağlı Cinayət Məcəlləsinin 29.120.1-ci, yəni qəsdən adam öldürməyə cəhd maddəsi ilə cinayət işi başlanmışdır. Həyata keçirilən təxirə salınmaz istintaq və əməliyyat axtarış tədbirləri nəticəsində Sənan Ağazadənin dekabrın 11-də Binəqədi rayonu ərazisində Priora markalı avtomaşında olması müəyyən edilib. Polis əməkdaşları tərəfindən Sənan Ağazadənin və onunla birlikdə 2 nəfər şəxsin həmin avtomaşında saxlanılması təmin edilib. Saxlanılan zaman Sənan Ağazadənin üzərindən 1 ədəd lüləsi kəsilmiş ov tüfəngi, 6 ədəd patron və 1 ədəd bıçaq, sərnişinlərdən birinin üzərindən psixotrop maddə hesab olunan 29 ədəd metanarol və 11 ədəd deksametazon həbləri aşkar edilərək götürülüb. Saxlanılan şəxslər cinayət işinin istintaqının aparılması üçün Tərtər rayon polis şöbəsinə təhvil veriliblər.